Salam hörmətli izləyicilərimiz. Əgər bu videomuz hazırda qarşınıza çıxıbsa, mərkəzi yerdən 4 otaqlı, həm də qiyməti ucuz ev almaq istəyirsinizsə, video bitən kimi dərhal zəng edin. Buyurun, gəlin, alın. Evin yerləşdiyi yer çox gözəl, mərkəzi yerdir. Maştağadan üzü Buzovnaya gedən yolda yerləşir. Magistral yoldan da cəmi 100 metr məsafədir. Asfaltdan döndüz 100 metrəyə evdəsiz. 2 sod torpağın içində tikilib, yerdən 8 daş kürsüdədir. Padvala girişi görürsünüz, iki tərəfdən qoyulub. Sağ tərəfdən də evin ətrafına keçmək üçün yer saxlanılıb. Bir məhlədə 3 dənə evdir. 4 dənə ev idi, artıq biri satılıb. Kim alıbsa Allah onda xeyrin versin. Birinci buradan sizə padval hissəsini göstərmək istəyirəm. Görürsünüz, padvaldan evin bütün otaqlarına keçid etmək mümkündür. Həyətə də 2-3 maşın çox rahatlıqla daxil ola bilər. Digər tərəfdən də padvalı sizə göstərim. 4 otaq 120 kvadratlıq evdir. Qiymət də cəmi 67 min manata satışa çıxır. Real alıcılarımıza hələ biraz da indirim olunacaq. Darvazanın ağzına qədər də asfalt yol. Həyəti görürsünüz, tamit daşdan döşənilib. Evin alt hissəsi tamam betondur, üstünün kəməri var. Çardağa girişdə qapısının üzərindən qoyulur. Bu evin dəhliz hissəsidir. Dəhlizə daxil olduqda sağda birinci mətbəx gəlir. Mətbəxlə qonaq otağının pəncərəsi şəbəkə pəncərədir. Evimiz yeni təmirdən çıxmış evdir. Yaşayış olmayıb. Kombi sistemi çəkilib evdə. Aboyları vurulub, polunun lakı da çəkilib. Evin tikintisi zamanı da çox keyfiyyətli materiallardan istifadə olunur. Qiyməti bir daha qeyd edirəm. Cəmi 67 min manat. Bir məhlədə 3 dənə 4 otaq evdir. Yanaşı ev almaq istəyən müştərilərimiz, buyurun, gəlin, alın. Allah xeyir versin, inşallah. Bu da sonuncu yataq otağı. Bütün otaqlarda geniş pəncərələr, sanitar qovşağın aksesuarları da qoyulub. Evin sənədi də bələdiyyə sənədidir. Əlavə sualınız olarsa, zəng edin, məlumat alın. Maştağa Buzovna yolunun tam mərkəzi, yoldan 100 metr məsafə, marşrutlar evin yaxınlığından keçir, məktəbə, baxçaya, hər bir yerə də yaxındır. Qiyməti 67 min. Əlavə sualınız olarsa, zəng edərək məlumat alın.